Xalq artisti Rafiq Əliyev vəfat edib. Bu barədə APA-ya mərhumun həyat yoldaşı aktrisa Şəfəq Əliyeva məlumat verib. O, uzun sürən xəstəlikdən sonra dünən gecə saatlarında dünyasını dəyişib. Aktyorla vidala mərasimi evində olacaq. Rafiq Əliyev Maşdağa qəsəbəsindəki qəbrəstanlıqda anasının yanında dəfn ediləcək. Kədərçi Rafiq Əliyev 14 noyabr 1949-cu ildə Füzuli rayonunun Mərdənlik kəndində anadan olub. 1957-ci ildə Bakıdakı 58 saylı orta məktəbin 1-ci sinfinə gedib. 1968-ci ildə həmin məktəbi bitirdikdən sonra Leningrad şəhərində Mədəniyyət İnstitutunun Mədəni Maarif Fakültəsinin rejissorluq bölməsinə daxil olub. 1971-ci ildə Qırmızı bayraqlı Qara dəniz donanmasında hərbi qulluğa çağırılıb və 3 il hərbi xidmət keçib. 1974-cü ildə Azərbaycan Dövlət İncəsənət İnstitutunun Musiqili Komediya Aktyorluğu Fakültəsinə qəbul olub. 1970-ci ildə oranı bitirib. 1976-cı ildə Azərbaycan Dövlət Gənclər Təmaşacılar Teatrına işə dəvət olunub. 1994-cü ildən Gənc tamaşaçılar teatrında quruluşçu rəy sorluq kimi fəaliyyət göstərib. Azərbaycan teatr sənəti qarşısında göstərdiyi xidmətlərə görə 1990-cı ildə Respublikanın əməkdar artisti, 2007-ci ildə Respublikanın xalq artisti fəxri adlarına layiq görülüb. Allah rəhmət eləsin.